oyuncu ve Beyza Tosun Sefe yol vermedi. Daha bir ötürme ve top kapıdan geçir. Akıp Beyza Sefe nece yol vermeye olar. Çok adi bir epizod ve Kolokudis fərqlənir. 14. dəqiqə təəssüf. Kolokudis. Müdafiəçilərimizin kobud səhvindən istifadə etdi. 14-cü dəqiqə, əlbəttə ki, belə erkən gol buraxmamalı idi Qəbələ. Müdafiədə çox kobud səhv. Demək olar ki, yaddan çıxmışdı. Bu vəziyyətdə yaddan çıxmışdı Kolokudias. Və çox rahat bir şəkildə topu qapıya göndərir. Apollon komandasının 29 nömrəli futbolçusu. İzləyirik, bax, yenə də standart vəziyyətdən sonra. Nəzarətsiz qaldı və Ürfan Abbasov. Ürfan Abbasov demək olar ki, burada özünü itirdi. Necə mübarizə aparmalı olduğunu bilmədi. Çox yaxşı cəhd tərpəndi. Apollon komandasının futbolçusu və belə vəziyyətdə başla topu qapımızdan keçirir. Kolokudias 1-0. 14-cü dəqiqə artıq əlavə vaxt başladı. Cavit Hüseynov yerinə yetirəcək. 4 dəqiqə artırma vaxtı təyin olunub. Və top yenə də qapıdan keçmir. Və penalti. Penalti. Hörmətli tamaşaçılar. 11 metrlik cərimə zərbəsi təyin olunur. 90 üstə gəl. 1-ci dəqiqə. 11 metrlik cərimə zərbəsi. Kipir. Kipir futbolçuları hakimə etirazlarını bildirirlər. Nə baş vermişdi burada? Yəqin ki, təkrarda hər şey aydın olacaq. Hakim penalti nöqtəsini göstərdi. Can xətt hakimini göstərir futbolçular ancaq. Əsas hakim bildirir ki, 11 metrlik cərimə zərbəsi təyin olunub. Heç bir etiraza qulaq asmaq istəmir. Bayko və penalti təyin olunacaq. İzləyək nə baş verdi burada. Bəli, burada futbolçumuzu tutub saxlayırdı. Bu episoddan daha aydın görünəcək. Bəli, orada Vojislav Stankovic rəqib futbolçu tərəfindən açıq aşkar. Dəfələrlə izləyirik bu epizodu. Bəli, qayda pozuntusu var. Deyəsən, ləğv olundu. Bəli, qərar ləğv olundu deyəsən. Sarı vərəqə göstərilir. Gün anlar yaşanır azarkeşlər arasında. Onlar təbii ki, hakimin verdiyi bu penalti qərarına etiraz edirlər. Biz isə təkrarı izləyirik. Doğrudan da burada açıq aşkar Freire Stankovic. Artıq hər şey sakitcə başa çatsın. Çünki belə hadisələr zamanı adətən özdə kipirli azarkeşlər çox çılğındılar. Çox indiyə qədər bir neçə qarşılaşmada yaratmaz hərəkətlərlə yadda qalıblar. Kipir komandaları cəzalandırılıb azarkeşlərin hərəkətlərinə görə və bu vəziyyətdə də eyni hal təkrarlana bilər. Artıq artırılma 6-cı dəqiqə gedirdi və Hüseynov rəqib qapçını çox gözəl aldatdı. Çox əla aldatdı topu. Bir zonaya göndərdi və qapçı isə başqa bir səmtə doğru yıxılmışdı. Cavid Hüseynovu görürük ekranlarımızda. Qəbələnin kapitanı bu oyunda da öz sözünü deyir və bərabərlik qolunun müəllifi olur.